Ermənistan ordusu gecə boyu cəbhənin müxtəlif istiqamətlərində geri çəkilib. Ermənistan Müdafiə Nazirliyi xəbər verir ki, düşmən Xocavənd istiqamətində geri çəkildiyini etiraf edib. Bütün gecə cəbhənin şərq, cənub-şərq və cənub istiqamətlərində döyüşlər davam edib. Cəbhənin şərq istiqamətində, yəni Ağdam-Xocavənd istiqamətində bölmələrimiz bir neçə mövqedən taktiki geri çəkilərək müdafiə olmaq üçün daha əlverişli mövqelər qurub deyə Ermənistan Müdafiə Nazirliyinin açıqlamasında bildirilir. Ermənistan tərəfi Azərbaycan ordusunun yüksək döyüş hazırlığını və operativ taktiki vəziyyətə tam hakim olduğunu etiraf edib.